Duzu qızdır, ayağının altına qoy. Faydalarına inanmayacaqsan. Heç bir həkim bunu sizə deməyəcək. Çünki bu qarışım ayaqlarda olan şişkinliyi, yorğunluğu, sızıltını, ayaq ağrılarını tamamilə aradan qaldırıb ayaqlarınızı rahatlaşdırır. Qan devranını sürətləndirir, soyuq dəyməni bədəndən çıxardır, bədəni ümumilikdə rahatlaşdırır və xüsusən də axşamlar etsəz yuxuya getmənizi asanlaşdırır. Bəs necə edəsiniz? Ekrandakı ürəyi qızardın, profilin üzərindəki plus işarəsinə toxunun, mənə diqqətlə qulaq asırsınız. Götürürsüz bir dənə tavaya 3-4 qaşıq bildiyimiz xırda duzu atıb 15-20 dəqiqə qızdırırsınız. Sonra onu tökürsüz geyindiyiniz corabın içinə, ayağınızın alt hissəsinə qoyub corabınızı geyinirsiniz. 15-20 dəqiqə ayağınızda saxlayıb çıxartmağınız kifayətdir ki, o rahatlığı hiss eləyəsiniz. Bir neçə dəfə təkrar elədiyiniz zaman artıq ciddi fərqi özünüz müşahidə edəcəksiniz. Bu videonu hər kəslə paylaşın və məni mütləq takip eləyin ki, sağlamlığınızın qeydinə qalın. Əzzacınız bal olanlar hər zaman sağlam qalasınız.